Ərəstun bəy zəng eləyib. Alo. Salam Qurban bəy. Ay, salam Ərəstun bəy. Mən sizə link atmışdım axı. Niyə qoşula bilmirsiniz? Qurban bəy, mən elə geyimdəyəm ki, xalq qarşısına belə çıxa bilmirəm. Sizə Buyurun. dəyişmək imkanım da yox. Düzdür, Buyurun. sayəsində hər kəs Buyurun. məni, hər kəs salamlayıram. Bugünkü hadisə ilə bağlı biz 5 dəqiqəlik icazənizdə Buyurun, məlumat verim. buyurun. Yəni, siz də qeyd eləcəksiniz, biz dəfələrlə bu etikdən xəbərdarlığı eləmişik ki, vətəndaşı küncə sıxmayın. Pişik-pişikdir. Biraq bizim insanlarımızdan küncə sıxanda adamın üzünü cırmaqlıdır. Amma belə görünür ki, bunlar o qədər rahatlaşıblar, o qədər arxayınlaşıblar ki, Azərbaycan xalqını artıq yox kimi təsəvvür edirlər. Ayaqlarının altında dolaşan bir daha üzr istəyirəm xalqından, həşərat kimi hiss edirlər. Və ümumiyyətlə son dövrlər, mən çox təəssüflə deyirəm bunu, Azərbaycan polisinin azğınlığı bütün həddləri keçir. Təkcə insanlıq həddini yox, təkcə qanun həddini yox, təkcə canlı həddini yox. Ümumiyyətlə insan təxəyyülünə sığa biləcək bütün həddləri keçir. İnsan fantaziyasının yarada biləcəyi bütün həddləri keçirdi. Azərbaycan polisinin insanı zəng eləyib və yaxud bildiriş göndərib, dəvət etmək kimi bir vərdişi yoxdur. Bu gün desəz, deyərlər ki, o nədir? Unudublar, bunu. Azərbaycan polislərində şərləmək adi bir hala çevrilib. Yani. Dünyada şərdən, böhtandan aşağı bir əməl yoxdur. Dövlətin, asayişin keşiyində duran, cəmiyyətin qorumalı olan bir orqanın, bir hakimiyyətin, bir dövlətin bu səviyyəyə düşməsi faciəvi bir haldır. Bizim insanlarımız bunu anlamaq istəmirlər. İstəyən də haqqını tələb eləyə bilmir. Bəli, polis bu adamın evinə basqın edir. Baxın, Qurban bəy, hadisənin təfərrüatını işıqlandırmaq əvəzinə, bunların o əlaltı, manipulyator, iş verən mediası nə ilə məşğuldur? Pafosdan polisləri müdafiə eləməklə. Mən həlak olanların hamısının ailəsinə başsağlığı verirəm. Bunların hamısı eyni cinayətin qurbanıdır. Çünki o polislərin ora göndərilməsi cinayətdir. Elə polislərin özlərinə qarşı, çünki onları qanunsuz əməliyyata göndərilir. Gəlir adamın evinə girir, qolunu vurur, başına torba keçirir, döyür, söyür, rəşdir eləyir. Niyə? Çünki deyir, get elə. Çünki yadınıza gəlir pandemiya dövründə həmin yer gəlmişəm, bunlar çevik polis və alayın əməkdaşlarıdır. Görürsən, bunların rəisi olur. Üçü də. Bunların bugünkü rəisi bilmirəm, Qurban bəy. Əvvəl bunların rəisi Səhrab Bağırov adlı bir general idi. Həmin o pandemiya dönəmində, yəqin xatırlayırsınız, adamı gəlib çılpaq şəkildə xərçəng xəstəsini evindən sürüyüb aparmağa, nə bilim, siz doğuşansınız xalqa demək, polisin qarşısında. Bu azğınlığı o vaxtı törədən polis zabiti məlum oldu ki, iki icra başçısının, birinin oğlu, digərinin kürəkənidir. O adamın taleyin oldu. Özü çox pis də bir pis ləqəbi var idi onun o çevik polis alayında. Ona boynu yoğun deyirlər öz əməkdaşları arasında. O vaxtı biz tələb elədik efirdən də filan ki, Səhlab Bağırov cəzalandırılmalıdır. Birisi Səhlab Bağırov heç bir polis təhsili olmayan, sonradan saxta sənəd düzəldilmiş bir adamdır. İdmançıdır, nə bilim, bədən tərbiyyəsi üstünü bitirir, paranı bitirir, Ramil Usubovun mühafizəsi olubdur. Olduqca kobud, olduqca belə qanbaz bir adamdır. Bugün onu götürüb qoyublar xüsusi təyinatlıların təlim mərkəzinin rəisi. O xüsusi təyinatlılar hər hansı bir əməliyyat keçirəndə halkla necə davranacaqlar, mən təsəvvür eləyə bilərəm. Amma burada söhbət Səhlab Bağırovdan getmiş. Səhlab Bağırov kimdir ki? Polisdə 50 dənə Səhlab Bağırov var ən azı. Söhbət polisin fəaliyyətinə tətbiq olunmuş qaydasız qaydalardan gedir. Geri gəlmişsən, nəhayət ki, nəzər alsaq ki,
media dediyim kimi gedib araşdırmaq əvəzinə, adamın ailə üzvlərindən, qonşularından soruşmaq əvəzinə şər atırlar adam. Adama şər atırlar, özdə həyatda olmayan bir adama və yalan məlumat yayılır. Azərbaycan mediasını təbii ki, hamıya şamil eləmirəm. Bugün o sərfaşanlıq eləyən bir-iki kanal ki var. Bunların o iğrənc siması bugün bir daha görüldü. Göründü ki, bu adamlar mənafiyyə üzrə, mənafiyyə namidə hər alçaqlığa getməyə hazır olan adamlardırlar. Hamınızı yadda saxladı. Zamanı gələr, elə xalq qarşısında da cavab verərsiniz. Deməli, bir adam gedib ailəsini soruşmur. Evini çəkirlər, boş evi. Adamları oradan çıxardırlar, boş evi. Ay, burada bir dəhşət baş verirlər, bir isterik vəziyyət yaranlar. Sən Azərbaycanın bir iğrənc telekanal var, Parku TV, Rusiyanın əlaltı kanalı. Bu kanal Rusiya Xarici İşlər Nazirliyində mətbuat konferansını canlı yayınlayır, nə bilim, Kremlindən canlı yayınlar aparır. Təmiz Rusiyanın ruhu. Təsəvvür edir. Və bu kanal bir İsterik reportaj hazırlayıb, oradan bir savadsız gələdə jurnalist. 3 dəqiqəli, sonra da bir müzakirə açıblar efirdə, bir 3 qonaq dəvət ediblər. Və hamısı ağız-ağıza veriblər, qarqalar kimi eyni şeyi təkrarlayıblar. Qonaqları Azərbaycan oğludur, Turan İbrahimovdur və güya millət vəkili Seyidi Məmmədov. Azərbaycan millət vəkili yoxdur. Onlar millətin vəkili deyil. Heç bir nəfər də millət vəkili yoxdur. Deməli, Qurban bəy, dördüncü öldürülən şəxsdən keçmiş polis əməkdar. Bəli, əgər siz, hörmətli daxili işlər orqanları, hadisəli təfərrüatı haqqında məlumat vermək istəmirsinizsə, biz məcburuq öz kanallarımızla araşdıraq, o məlumatı halda biz çatdıraq. O adam da polisə yardım edir. Birisi də polisin yardımcısı nə deməkdir? Mən başqa ifadələr işlətmək istəmirəm, həyatda yoxdur artıq. Qətlə yetirilən, yəni o cinayəti belə deyək də, törədən insan, bu əvvəllər məhkum olunubdu. Mən gördüm, siz o media istinad edirsiniz, o detallara toxunmayacaq. Orada da çox maraqlı məqamlar var. Və təsəvvüründə gətirin, bir bu adam məhkum olunub deyə, kənddə nə baş verdi, gəlib bunun üstünü kəsirlər. Toyuq uğurlandı, günahkar budur. Kimsə narkotik aldı, saxdı, günahkar budur. Adam da bezib, növbəti dəfə bunun qapısına gələndə silahı götürüb, hamısını güllə baran eləyib, heç kim onu zərərsizləşdirməyib, adam sonunda özünü vurubdu. Buyursun, Daxili İşlər Nazirliyi təqsib eləsin. Desin ki, yalandır. Özür də əməkdə çəkiblər hamısını video. Təqdim eləsin nədər ki, orada hadisə necə olub? Necə, nə baş veribdir ki, adam məcbur qalıb polisə gülləriyib? Qurban bəy, hadisə mənə kənddən verilən məlumata görə belə olur. Deməli, götürürlər, iki kənd adamından soruşublar, videosu yayılıb. Ki, bu adam haqqında necə, sakit adam dönə bilim, yaşayır, ölçüm belə. Heç bir söz demirlər. Götürüb başlığa çıxardırlar ki, qonşusu dedi ki, mən onu maşinlik kimi tanıyıb. Bu adam maşinlik kimi tanınır. Bu neyli geri müsabaqdır, deyil ya? Abır həyanız olsun, əxlaqınız olsun, heç olmasa ölmüş adama şər atmayını. Ayıbdır. Daha şərləmədiyiniz adam qalmadı bu ölkədə. Böyükdən atmadığınız adam qalmadı. İş verənlik eləmədiyiniz adam qalmadı. Heç olmasa ölənlə işiniz olmasın da. Adam getdi də indi. Cənnətdir, cəhənnəmdir, onu biz müəyyən eləmirik. Günahı var, nə bilim, nəyi var, o bizlik deyil. İndi nə məlum olur, Qurban bəy? Məlum olur ki, mədəm mən bir şey qeyd edeyim, Azərbaycan polisində, Azərbaycan hakimiyyətində Bakı kəndlərinin cəmatına qarşı xüsusi qəddarlıq var. Xüsusi amansızlıq var və bu da səbəbsiz deyil. Niyə? Götürək həmin o Şüvalanı. Tək Sudana getməyək. Şüvalan kəndinin tarixinə baxsaq, Şüvalan qalamaşlığa cəmatıdır. Vaxtı ilə Maşaranın bir hissəsi köçüb qalıya, orada Şüvalandoların otlaq, əkin sahələri olubdur. Sonradan məşgunlaşdırılıbdır.
Yəni insanlar orada yaşayıblar. Necə ki Nardaranda insanlar üç mənbədən qidalanırlar, yaşayırlar. Balıqçılığıdır. Bir də gülçülüyüdür. Və gülçülüyü əkinçiliyidir. Qazını kəsdilər, dənizini monopoliyə götürdülər. Torpağını əkin sahələrində əlindən alıb əyyaşxanalar tikdilər. Araz Ağalarovun Mütrif oğlu Emin Ağalarov Nardaranda gəlib, nə bilim, Sibiriz, nə bilim, nə əyyaşxana tikib. Sovet hökuməti Nardaranda gəlib fabrik açmışdı. Bunlar gəlib Nardaran kimi mühafizəkar bir yerdə əyyaşxana açırlar, bozqunxana açırlar. Uğurladıqları, talandıqları pullarla yurtsuz, yuvasız məxluqlar, soysuz, köksüz məxluqlar gəlib bu kəndlərin torpağını, o insanların həyat mənbəyini mənimsəyir. Orada biri fahişəsinə villa tikir, biri əyyaşlıq üçün, nə bilim, kateş tikir, biri nə bilim, əyyaşxana açır. Bu cəmaat da açsız, gözünün qabağında bu hərəkətlər baş verir. Şüvərən cəmaatda barıq sulağa qoymurlar, qadağan ediblər. Bəli, və bunlar bildiyindən də ki, Qurban bəy, bu cəmaat o torpaqların sahibidir, bu yerlərin sahibidir, sonra bunların haqqı hesab çəkəcək. Buna görə də onlara qarşı xüsusi qəddarlıq edirlər. Baxın, nə qədər narkoman adından Bakı kəndlərinin gəncləri tutuldu. Nardaranlara da onlara torpaqlarını ələ keçirmək üçün o əmələ keçirilir də, yoxsa Nardaranda şey yoxdur ki, bəhanədir o şeylər. Qurban bəy. Nardaranlar da torpaqlarını ələ keçiriblər. Qurban bəy, bu cinayətkar dəstənin bütün davaları yorğan davasıdır. Bunlar insanları şərləyir ki, pulunu alsın, obyektini alsın, torpağını alsın, evini satdırsın, maşınını satdırsın. Və bilirlər ki, Bakı cəmaatının gedəcəyi yer yoxdur. Rayon cəmaatı Bakıya gəlir. Bakılı getmir rayona. Çünki onun icma həyat tərzi, yaşam tərzi belə qurulubdur. Və deməli, o bir gün hələ haqqı hesab çəkəcəkdir hər şeyə görə. Yoxsulluğa görə də, alçaltmağa görə də, torpağını mənimsəməyə görə də, ailəsini sataşmağa görə də. Və biz bu qanmazlara, üzr istəyirəm ifadəmə görə, çünki qanmaz sözü onlara tərifdir, anlada bilirik ki, ay kişilər, ay insanlar, kişi döyüsünüz, siz, xalqla bu cür davranmaq olmaz, siz Azərbaycan xalqını ölü bilirsiniz. Bu xalq erməninin neçə illərə işğal elədiyi torpağını 44 günə aldı əlindən. Siz başa düşmədiniz. Siz bundan sonra da bu xalqı alçaltmaqda davam edirsiniz. Sındırmaqda davam edirsiniz. Burada bir Arif Əliyev adlı qardaşımı buradan da salamlayıram. Çox gözəl bir fikir yazıb. Kanallardan heç biri əvvəl Zeynalların müdafiəsində belə fəallıq göstərmirdilər. Polisi belə müdafiə edirlər. Əvvəl Zeynalları müdafiə eləmədilər. Qurban bəy, mən birinci dostlardan, niyə bu məsələyini maraqlandım? Mən dostlardan maraqlandım ki, nə baş verir? Axı, siz də dediniz bunu. Azərbaycan insanı hələm əlinə silah aldı. Biz bu mənada çox xoşbəxt bir xalq açıq. Ki, bizdə o ekstremizm yoxdur, bizdə qəddarlıq yoxdur, bizdə qətlə meyillilik yoxdur. Görün, nə baş verməlidir ki, insan əlinə silah alsın, dördünü birdən öldürsün. Hələ onda bilmirdim bu dördünü döldüm. Bu dördüncü adam kimdir? Niyə açmırsınız bunun adını? Nə mütrifliyi eləyirsiniz, nə artistliyi eləyirsiniz? Sizə dəfələrlə demişikdə ki, Azərbaycan ovuc boyda yer deyil, burada heç nəyi gizlətmək olmur. Öz həyat tərzinizi gizlədə bilirsiniz, uğurladığınız pulları gizlədə bilirsiniz, ailənizin adını aldığınız mülkləri gizlədə bilirsiniz dünyanın heç bir yeri, hər bir yerində. Yox, eləyə bilmirsiniz. Siz kəndin ortasında günü gün ortaca baş vermişsin, ki biz edəcəksiniz. Təhrif edəcəksiniz. Və bu azğınlıq davam etdiksə də belə cinayətlər, belə hadisələr artacaq. Özəlliklə də Bakı kəndlərində. Mən bir daha deyirəm. Ağlınızı başınıza yığın. Bu yerli cəmaatla, istər Gəncədə, istər Bakıda, nə bilim, istər İmişlidə, istər Astarada. Biz səninlə bəhşiliklər Astarada. Bəli, Astarada. Bu hərəkətləri yiyorsun, Qurban bəy. Yadınıza gəlir bu Qəbələdə polis uşağı döymək məsələsi video yayıldı. İnanın, o vaxtı o gədənin o polis rəisi,
Kərəm Həsənov var da, bu bilirsiniz, İlham Əliyevin köməkçisi. Onun həm də şamtasın sən. Ya, bəli, yaxın qohumudur. O vaxtı Fərhad Əliyevi satıb bu vəzifəyə gəldi. Onun tərcüməyə halı çox maraqlıdır, özünün, ailəsinin. Bu adamlar bugün Azərbaycanda at oynadırlar. Ən əksi əməllə məşğul olmuş adamlardır, bir neçə nəsil. Təsəvvürünüzə gətirin. Və bunlar Azərbaycanda at oynadırlar. Necə bilirlər ki, bunlara heç kimin heç söz deməyə də Alo. Alo. Araştırma deyəsən, zəh gəldin o yerdə. Alo. Alo, araştırma. Zəh gəldin sizə. Xeyr, xeyr. Və Qurban bəy, təsəvvür eləyin, görün, bax, hələ bunda deyim. O Qəbələnin polis rəisi bugün iki qat azğınlıq eləyir. Bir müddət ictimailəşdi, məsələ, aləm qarışdı. Onu göndərdilər məzuniyyətə, sonra qaytardılar. Və bu gün danışırlar ki, həyatində ayaq yolu üçün çala qazandan gəlib pul alırlar ki, sən torpağını zədəliyirsən, kişi təsəvvür edirsiniz, bunların fantaziyası hara gedir, azğınlıq fantaziyası. Çaydan daş yığıb ev tikənə, özünə bir ev tikəni gedib tutub pul alırlar Qəbələdə. Şəmkirdə deməli, Ərəstun bəy. Paranın soysuz, köksüz bir məxluqdursan, gəlib o cəmaat özdə Qəbələ mürəkkəb yerdir. Qurban bəy, görün bu gün o hadisəni törədən şivalanını haqqında nə deyirlər? Məlumata baxın. Ailəsini, anasını qabağa verib, arxasında gizlənib polisə atəş atır. Haram olsun sizə. Haram olsun sizə. Siz Bakılıda, Gəncəlidə, nə bilim, Çəmkirlidə, Naxçıvanlıda harada görmüşsün anasını qabağa verməyi? Xüsusən də o mühafizəkar Bakı cəmatında. Nə demək istəyirsiniz bununla? Hə? Bax, bu böhtanı atanlar elə anasını, bacısını qabağa verənlər. Özdə hər addımda. Bu qədər də şərəfsizlik olmaz da, hər addımınızda bu milləti aşağılamağa çalışırsınız. Hər addımınızda bu milləti təhqir eləməyə çalışırsınız. Kimsiz siz? Hansı millətdənsiz? Hardan azıb gəlmişsiniz bura? Elə bilis belə davam edəcək. İndi buyursun, Daxil İşlər Nazirliyi izahat versin. Niyə Qəbələnin azğın polis rəisi cəmaatı talıyır? Niyə olmuş hadisənin 5 adam ölübdü? 5 adam ölübdü. Bunun səbəbi nə olubdu? Açın danışın. Danışmırsınız, biz bildiklərimizi danışaq. Bizim danışdıqlarımız hamısı həqiqət çıxdı. Tərsəl qətliyamı həqiqət çıxdı. Adına terroru həqiqət çıxdı. Rahil Rüzayevin qətli həqiqət çıxdı. Çünki siz cinayətkarsınız. Sizin törətdiyiniz əməllər. Cinayətkarlıqdır. Siz şivalanlıya deməklə ki, o anasını qabağa verir, arxasında gizlənmişdir. Neyin işdir? Bak, cəmatı da. Hətta ki, öz aləmlərində aşağılıyla da mələyəcək. Onun cavabının qarşısında dura biləcəksiniz siz. Tək Bakı cəmatını aşağılamırlar, Qurban bəy. Bunlar bütün Azərbaycan xalqını aşağılır. Bunların bütün hərəkətində, bütün əməlində Azərbaycanlıları aşağılamaqdır. O pandemiya dövründə çox xəstəni, yataq xəstəsini, xərçəng xəstəsini sürüyüb apardılar. Onu alt baltarda aparmağa ehtiyac var idi. Nə demək istəyirsə, şalvarını çıxartdı. Şalvar çıxarma hələ qabaqdadır. Hələ baxacaq kimi şalvarını çıxartdı. Yəni, bu azğınlığa son qoymaq lazımdır. Ağlınızı başınıza yığın. Nə qədər ki, bu hadisələr kütləvi xarakter almayıbdır. Ağlınızı başınıza yığın. Heç bir cəmiyyət sizin təsəvvür elədiyiniz qədər başa şalı və suskun deyil, ola da bilməz. Qurban bəy, üzr istəyirəm, bayaq nəsə demək istəyirdiniz. Şəmkirdən bağlıdır. Deməli, Şəmkirdən mənə dedilər ki, Şəmkirdir, Qazaq zonasıdır. İş adamlarının MTN adı ilə gəliblər, hansısa məmurla Bakıdan. Adamlar aparırlar iş adamlarını. 100 min manat minimum həd qoyublar. Alıb ondan sonra buraxırlar. Cəmatı soyurlar. Astarada Ərsəbəntanlar məşhur Ərsəvan kəndi var. Ondan da salam edəm hamısını. Demək, Astara polisi. 2 gündən bir gecələr əməliyyat təşkil edir. Girirlər Ərsivanların evinəyə gecə vaxtı. Arvad uşağın yanına.
Adam ailəsində yatıb, alça binamlı suyasa girir evə. Adam neyinə məhəldir? Bir dəfə dözə, iki dəfə dözə, üçün dəfə silah çəkib vuracaqdır. Əsən vətənlər, bir yada saxlayın. Hər bir insanın əmlakını, mənzilini və ailəsini və özünü yad təsirlərdən qorumaq hüququ var istənilən vasitə ilə. Burada bu şüvələndə öldürən adam var, ha? Adı nədir onun? O adamın əməlində yazıda qalsın. Cinayət tərkibiz adı yoxdur. Adamın evinə hücum edirlər. Adam özünü müdafiə edir. Bu adam başa düşmədi. Sən niyə bunu öldürübsən? Sən dövlətsən ya bandisən, terrorçu təşkilatısan. Azərbaycan hakimiyyəti terrorçu kimi hərəkət edir. Tutaq ki, o adamın əməlində cinayət hadisəsi var. Sən niyə onu özünü öldürməsinə imkan verirsən və ya sən öldürürsən? Niyə? İndi Ərəstu mən indi dedim, mən bildiyim ki, özü də intihar edib adam. Bunlar elan verilir ki, məhv edildi. Sən niyə imkan verirsən ki, vətəndaş o cinayətkardırsa, özünü öldürməni aradan çıxsın? Söz ver məhkəməyə də. Sən nə ölümün var onun evində? Sən nə ölümün var hüzum edirsən adamın, ailə uşağının, qadının, həyat yoldaşı, anası, bacısı orada olana. Sən nə ölümün var? Onu az yaşlı uşağını niyə dərilməlisən? O kişi düzəyir, vəzif eləyib, özünü qoruyub. Faciə bundadır ki, mən bunu hamının qarşısında deyir. Bununla da nəticə çıxarmayacaqlar. Əksinə biraz da azınlaşacaqlar. Təbii. Bilirsiniz niyə? Çünki onların əlində xov, qorxu yaratmaq, alçaltmaq, təqbir eləmək, ləyəqətini aşağılamaqdan başqa nəyin kəllərində? Təhəkküblərində başqa metod yoxdur. Çünki ömrü boyu alçala-alçala gəliblər. Alçaldıla-alçaldıla gəliblər. Və bunlar başqalarını alçaltmaqla özlərini yüksəltməyə çalışırlar. Valla bir gün buna görə cavab verəcəksiniz. Ha, özdə o gün çox yaxındadır. Çox yaxındadır. Özünüzü unutmayın, özünüzü aldatmayın. Bir daha deyirəm. Bu xalq sizin düşündüyünüz kimi qorxaq, zəif, iradəsiz xalq deyil. Onun təmkini çox böyükdür, amma təmkini böyük olanın qəzəbi də böyük olur. Mən bir daha vətəndaşlarımıza, həm vətənlərimizə müraciət edirəm. Qardaş, qapınıza gələndə qoymayın içəri. Qoy sənə təqdim eləsin. Mülkü geyimdə gəlir adamı küçədən tutur, aparır. Demir, ey kimdir? Demir, ey kimə? Şəxsən mənə mülkü geyimdə iki adam gəlib, qolumdan yapsa, əlimdə silah olsa vuraram. Çünki mən bilmirəm, o qatildir, adam uğrayandır, terrorcu deyək ki, vallah vuraram qurban bəy. Tövbə vurub öldürərəm. Vuraram, o vurmalısın, haqqın var. Bəli, çünki mənim həyatım o qarşımdakı, bilmirəm, manyaqdır, dəlidir, gicdir, terrorçudur. Mənim həyatım mənim üçün ən qiymətli şeydir. O ki, mən öldürəcəkdir. Elə mən onu öldürüb getirmə yaparam da. Bəli. Sonra biləndə ki, o polisdir. Deyirəm, Allah lənət eləsin, nə düzeyi öldürmüşəm. Və dəhşətli bir şey də deyim ki, hörmətli polis rəsmiləri. Bir axın bu hadisə ilə bağlı sizə qulbeçəlik eləyənlərin reportajlarındakı şərhləri oxuyun. Millətin 90%, 99% isə nifrət pişirir. Hamı alqışlayır, bütün millət alqışla sevinir. Bəli, bu çox dəhşətli bir fenomendir. Qaçıb utanmaz-utanmaz Azərbaycan polisini Amerika polisinlə mübahisə edir. Amerika polisinin silahdan istifadə hüququ qanunla konkret məhdudlaşır. Və o həddi aşan kimi Amerika polisi 40 illik həbsə gedir, 30 illik həbsə gedir. Və deyək o axmaq əməllərinizlə dünyanın, sivil dünyanı aşağılamağa çalışır. Sizdən aşağısı yoxdur, sizdən əskiyi yoxdur. Mən üzr istəyirəm, bəlkə biraz emosional danışdım, amma bu artıq təhlükəli məsələdir. Bu təhlükəli həddir. Mən bir daha hər kəsə deyirəm. Qardaşlar, qazılar, gəlin haqqımızı tələb edək. Qorxmayaq, heç kimdən qorxmaq lazım deyil. Vurmaq da lazım deyil, öldürmək də lazım deyil. Amma imkan vermək lazım deyil ki, bizi o həddə çatdırsın. Gəlir, yaxınlaşır mənim polisəm, gözüm aydın. Sənədini göstər və ikinci de görün məndən nə istəyirsən, əsasın nədir. Qanun bunu tələb edir. Mən bir daha uğurlu müzakirə arz oluyuram və bir daha bütün ölənlərin ailələrinə başsağlığı verirəm. Çünki dediyim kimi, o polislər də sistemin qurbanı. Çox təəssüf. Çox təəssüf ki, onlara yolu seçirlər. Və onlar özləri də qanunu pozurlar. O tapşırıqlara əməl eləməkdir. Sağ olun. Təşəkkürlər.
Çox sağ olun, var olun. Rəstum bəy tamam belə haqlı deyir. Dostlar, ekranda gördüyünüz bu adam Milad Heybəzov Daşlar Naziridir. Baş verən bu hadisələrin əlaqədar bu adamın hesabat verilməyə çıxmalıdır efirə. Danışmalıdır xalqaca hadisələ, necə olub, nə baş verib, nəyə görə belə bir yaramaz əməliyyat keçiriblər. Bu əməliyyatı kim belə keçirib, hazırlayıbdır? Ki məsuliyyət daşıyır. 5 adam ölüb burada. 5. 5 Azərbaycan vətəndaşı ölüb. Müharibə getmir Azərbaycanda. O başqa məsələ. Biz dediyim o məsələlərin siyasi tərəfi, ölkədəki ictimai siyasi vəziyyət, vətəndaşlar bu alın salıblar. Polisin indi özünün konkret əməliyyatının özünü biz analiz eləsək, aydın olacaqdır ki, burada deyilə belə də. Arxanidir ki, axı bu günə qədər minlərlə evə giriblər. Heç kəs bu qanı göstərməyib. Minlərlə evə giriblər. Heç kəs müqavimət göstərməyib. Ona görə bunlar arxan olublar ki, bu da hədər keçəcək delə belə. Ona görə vəhşi zətə giriblər cəmaatın evinə, dostlar. Əslində baxsaz, bu polis işçiləri öz həyatlarını yaşayıblar. Və bu ekranda gördüyünüz bu polis əməkdaşları ki var, bunların indi valideynlərimə müraciət edirəm. Siz zəhmət çəkin, əgər doğrudan da uşaq uzun qanını tələb edirsiniz, istəyirsinizsə, gidin yapışın, Vilayət Heyvazovun yaxasından gəlir, mən sənə bu qədər pul verib uşağı işlə düzətmişəm. Yaramaz. Mənim övladımı sən niyə öldürürsən belə? Qalxında qalxın ayağa vətəndaşlar. Ay, bu uşaq, baba ölülərin sahibini deyirəm. Bunların dədəsi var, anası var, əmsi var, dayısı var, 3 nəfərdir. Dördüncünü də bunlara qoşulab, 4 nəfər eləyək bunları. O bir nəfər indi Rövşən Abdullayev, Allah verdiyirdi, o heç. O sıravi vətəndaşdır. Bu 4 nəfər, bunların qovumları. Buyurun da çıxın, suya ehtiraz edin, tələb edin ki, ay Vilayət Heyvazov, ay İlham Əliyev, sən bizim uşaqları necə istifadə edirsən ki, bunları öldürürlər. Bunlar özlərini necə aparıblar ki orada, vətəndaş məcbur qalıb bunlara silah çəkib. Bilirsiniz, faciə nədədir? Bir dəfə bu 1993-cü il hadisəsində Surət Sönovla bağlı bir yoldaşla danışırdım. Keçmiş Daşdər nazirlərindən biri ilə. O mənə belə bir söz dedi. Dedi, Rövşən bəy, orada elə bir naşırı olubdur ki, ora 2 dənə serjant göndərmək lazım idi. Ordu yox, 2 dənə serjant. Surəti Sönovu həbsələsin, yaratsın Bakı üstünü. Dedi, bu necə? Dedi, onu o serjantdan özləyə bilirlər, sizinlə rahat olmayın. Daşdər nazirində kifayət peşəkar adamlar var mənə, dedi. Amma indi alay yoxdurlar. Niyə? Çünki polisi məhz qanunsuz fəaliyyət göstərməyə vərdiş elətdirən və məcbur eləyən bir hakimiyyət var bu gün Azərbaycanda. Alo! Axşamınız xeyir, Qurban bəy. Axirətiniz xeyir, qardaş. Bu efirdə özünüzü təqdim edin. Qurban bəy, Nizamidir sizinə rahat eləyən. Mən neçə vaxtı söyünməmişdim. İndi təsvir eləyin ki, bizdə polis öldürürlər, yəni it öldürürlər, belə atfaqçıram. Yəni onun üçün o qədər sevinmişəm ki, bugün sizə bir təklifim var. Deməli, biz bu qardaşımızın, bu qəhrəman qardaşımızın balalarını himayəsiz qoymamalıyıq. İndi o kiret növbə bizdədir. Açın onun kartını, tapın onun kartını, qoyun onun kartını ekrana, biz ona pul götürdük. Biz onun balalarını saxlamalıyıq. Rövşən Allah verdiyin söhbəti. Biz onun ailəsinə kömək olmalıyıq. Tam doğru. Mən qardaşım, növbə bizdədir. O iş öz işini gördü. O bizim üçün getdi. O özü üçün getmədi. Tək öz ailəsi üçün getmədi. O Azərbaycan üçün getdi. Qoyun onun nömrəsini, xayiş edirəm, tapın onu. Gəlin, biz bütün Azərbaycanın qeyrətli oğlanlarına müraciət edirəm. Qardaşlarım, bu bizim boyun borcumuzdur. Bunu biz eləməliyik. Gəlin eləyək. Qoy bütün Azərbaycan xalqı bilsin ki,
Kiminsə namusuna toxunmağa heç kimin ixtiyarı yoxdur. Kiminsə evinə girməyə heç kimin ixtiyarı yoxdur. Heç biri, heç ilhamın başına bir güllə vuran Eyvaz, Eyvaz oldu, nə zibildi o it. Onun başına bir güllə vuran olsa, onun nəslini saxlamağa bizim boyun borcumuzdur. Sizdən çox xahiş edirəm. Bu haqda görəşin. Sağ olun, Nizami, çox sağ olun. Dostlar, bir canlı efirdə çox xarş edirəm. Efirdən belə şeyləri təbliğ eləmək olmaz. Çoxdan yazın başına güllə vursun, nəminəsin. Bu terroru çağırışdır. Bu cinayət əməldir. Belə şeylər eləmək xarş edirəm. Bizim efi bunun üçün deyil. Mənim bu, bugün gündəm elədiyim mövzuda məqsəd tamam başqa şeydir. Mən düzgün başa düşün. Biz sistemi, biz rejimi ələşdiririk. Ona görə ki, görün İlham Əliyev ölkədə necə bir vəziyyət yaradıbdır ki, vətəndaş onun həyatını qorumalı olan polisin ölümünə sevinir. Bu faciə deyil mi millət üçün? O polis sabah prezident sən orasında sənə lazımdır. Mən olacaq, mənə lazımdır. Xalqı dövlətə lazımdır polis. Polis dövlətə lazımdır. Mən buradan polis əməkdaşlarına müraciət edirəm. Qardaşlar, mən bilirəm ki, sizin əksəriyyətiniz rüşvətlə girib sonra. Sizdən pul alıblar, şey götürüblər. Mən bilirəm ki, sizlərin əksəriyyətini aylığa oturdublar. Mən bunu bilirəm. Dövlət yolu polisdən sumur, polis rəislərinə qədər ayda burada pul verməlisən. Mən bilirəm ki, sizi vətəndaşlarla düşmən olmağa məcbur eləyirlər. Onun cibinə nə şad, onun yüzündən durub, nə ilə. Dostlar, mən 1999-cu ildə 5 saylı cəzəmə məhsəsində olanda məni qafalı həbsxanaya göndərmək üçün bir oyun quruldu. Deməli, məhkəmə belə məlumatı da kreditə göndərmək üçün, üzr istəyirəm, qafalı həbsxanaya göndərmək üçün. Orada bu Ordubaddan bir Ordubadın Vəndəm kəndi idi, belə bir kətdən bir uşaq var idi. Cəza müəssisəsində hakimiyyətin işverəni idi o. Bütün briqadir idi, o da işləyirdi belə. Bunu öyrətdilər, gəldim mən tibb mərkəzində oturmuşdum. Mən orada bekar qalmıram, deyir burada indi sizin pulunuzla aldığım o villada pomidor xərəkirəm. Elə orada da əhmişdim, badımcan, biber, soğul, sarımsaq, duşlaqlar yedirmək üçün. Görün, gəlib dağıdır oraları. Nəsə, mən əsəblərim dözmədi. Onu bir iki dən şillə vurdu. Onu çad lezvanın özünü belə doğradı məni. Məhkəmə qurdular. Güya ki, mən kasta olanlar yoran süpürməmişəm. Nəyə məmişəm, belə bir şeylər. Orada bir nəzarətçi gətdilər dostlar. Başladı danışmağa. Allah heç kisə görsətməsin, amma insanlar özləri İmkan verirlər ki, onları bu arası alsınlar. Deməli, mən deyəmişəm, kürsüdə belə, bu da qapının girişinə giribdi, rəisin otağına məhkəmə aparıq. Rəisin də yerində oturubdur, salyan hakimlərdən biri, burdan da salyan birim sağ olsun. Deməli, nəzarətçiyə sual verirlər ki, nə oldu, nə baş verdi? Nəzarəti belə üzrünü tutub sol tərəfə divara belə danışır. Nə mənə baxır, nə hakimə baxır. Nə baş verdi? Deyir, danışlar, nə baş verdi? Deyir, nə danışır, nə biləm? Deyir, yazmışsan da, burada ifadəm var sənə burada. Deyir, neyi nədi? Yoldaş hakim. Hakim nədə, hırıldamıyor orada ki. Gəlmirsən, ifadəni ver. Yazmırsan, qol çəymirsən. Nə baş verdi təsxanada? Döndü belə, baxdın, dedim əbələ. Nə narahat olursan ki? Sən orada sındırıb, sənə ifadə alıblar. Nə yazıbsan, orada denən, narahat olma. Mən sənə incəsi deyiləm. Adam dedi ki, gəldim, dedim, təmizdə o kazarmanı. Qurban Məhmədov mənə söyüdü, təhqir elədi. Bəstirəm, təsdiqizəm, O 3-4 dəqiqədə o yazıq adam nə günə düşdü.
O hansı stresi keçirdi? İnanın mənim ona yazığım gəldi. Mən fərq yoxdur, mən bura türmə, ora türmə, qapalı olsun, aç olsun. Mən zaten türmədəyim, mənim üçün o deyiz, zektorjin sidiyyət, bordorjin sidiyyət, mən tutulmuşam, mənim üçün fərqi yoxdur. Amma bu bədbaxtın vəziyyətinə mənim inanırsız, yazığım gəldi ki, ilahi, bu nə səhdir? Bu gedib indi evdə arvad uşağı ilə necə yora gedəcək, necə yaşayacaq evində? Bu milləti bugünə salıblar, sındırırlar bu milləti. Zəhv var Rusiyadan, alo.